Azərbaycanın dünyaca məşhur MMA döyüşçüsü Rafael Fiziyevin UFC-də növbəti görüşü baş tutub. O, Londonda keçirilən UFC 286 turniri çərçivəsində Amerikalı Justin Gage ilə üz-üzə gəlib. Böyük maraqla gözlənilən döyüş 3 round davam edib. Rafael görüş ərzində sağ gözündən və başından ciddi zərbələr alsa da görüşü dayandırmayıb. Sona da gərgin mübarizə ilə yadda qalan qarşılaşmada qələbə qazanan tərəf hakimlərin qərarı ilə müəyyənləşib. Səs çoxluğuna əsasən Justin Gage döyüşün qalibi elan olunub. Eyni zamanda bu görüş UFC 286 turnirində gecənin ən yaxşısı elan olunub. Buna görə idmançılara əlavə bonuslar ödəniləcək. Qeyd edək ki, bu Rafael Fiziyevin MMA karyerasında ikinci məğlubiyyətidir. Azərbaycanlı idmançı digər döyüşlərdə 8 nokautlu olmaqla 12 qələbə qazanıb. Rafaelin rəqibi Justin Gage isə qatıldığı 28-ci görüşdə 24-cü qalibiyyətini əldə edib. Amerikalı təcrübəli MMA ustası daha 4 qarşılaşmadan isə məğlub ayrılıb.